إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد İlk öncə özümə, sonra da sizlərə Allahdan qorxmağı tövsiyə edirəm. Bu, Allah Teala'nın həm bizə, həm də bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir ki, Uca Rəbbimiz mübarək kəlamında buyurur ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنْ اِتَّقُوا اللّٰهِ Biz sizdən öncəki nəsillərə, əhl-i kitaba, biz sizdən əvvəlki əhl-i kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Etmək istədiyim nəsihət Allah Subhanahu və Taalanın qullarına verdiyi ən böyük nimət haqqında olacaqdır. Bu elə bir nimətdir ki, Allah Subhanahu və Taala bu nimətdən daha əzəmətli, daha böyük bir nimət qullarına verməmişdir. Və həmçinin bu kəlmə elə bir nimətdir ki, Allah Subhanahu və Taala bu niməti sayəsində qullarını cəhənnəmdən qurtarır, cənnətinə salır, əbədiyyən. Və həmçinin bu elə bir kəlmədir ki, وَهِيَ كَلِمَةٌ وَجِيزَةٌ وَجِيزَةُ الْلَفْسِ Ləfsi qısa ləfsdən, Və həmçinin qalilətül huruf, hərflərinin sayı azdır. Xafifətü aləllisən, dildə yüngüldür. Fəqilətü filmizən, tərəzidə isə ağır gələn bir kəlmədir. O kəlmə nədir? Allahın qullarına verdiyi ən böyük nimət olan Lə iləhə illallah kəlməsidir. Lə iləhə illallah kəlməsi, yəni Allahdan başqa ibadətə haqqı satan Heç bir məbud yoxdur deməkdir. Lə iləhə illallah kəlməsi elə bir kəlmədir ki, biz bu kəlməni hər gün müsəlmanlar azanlarında, iqamələrində, xütbələrində, danışdıqlarında, mövzələrində dəfələrlə bu kəlməni işlədirlər. Elə bir kəlmədir ki, Şeyx Fövzan Hafizallah buyurur ki, bu elə bir kəlmədir ki, Allah Subhanahu və Teala yerləri və göyləri və bütün məxluqatını bu kəlmə üçün Lə iləhə illallah kəlməsi üçün yaratmışdır. Bu elə bir kəlmədir ki, Allah Subhanahu və Taala nəbləri, rəsullarını onunla göndərmişdir. Bu elə bir kəlmədir ki, Lə iləhə illallah kəlməsi Allah Subhanahu və Taala kitablarını onun üçün indirmişdir, şəriətini onun üçün qoymuşdur. Necə ki, Allah Subhanahu və Teala mübarək kəlamında Ənbiya surəsi 25-ci ayda buyurur ki, وَمَا أَرْسَلَّ مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ إِلَّا نُوْهِي إِلَيْكَ أَنَّهُ لَا إِلَٰهَ إِلَّا أَنَا فَعْبُدُونَ Səndən əvvəl elə bir elçi göndərməmişdir ki, ona məndən başqa heç bir ilah yoxdur. Məndən başqa ibadətə haqqı çatan heç bir ibadətə haqqı çatan heç bir məbud yoxdur. Mənə ibadət edin. Ənə fəbudun. Mənə ibadət edin deyə vəhy etməyək. Bu elə bir kəlmədir ki, Lə iləhə illallah kəlməsi Allah Subhanahu və Taalanın qullarına verdiyi ən böyük nimətdir. Bundan böyük bir nimət verməmişdir Rəbbimiz. Ona görə Rəbbimizə həmiz sənalar olsun. Allah Subhanahu və Taala bizləri müvəffəq edib bizlər müsəlman olmuşuq. Və Allah Subhanahu və Taala bizləri seçib, bizlərə nəsib edib biz Lə iləhə illallahı dilimizlə tələffüz etmişik və onun buyurduqlarını yerinə yetirmişik. Həmsinin bu elə bir kəlmədir ki, Lə iləhə illallah kəlməsi dəvət edənlərin İlk dəvət etdiyidir. Hansı ki, dəvət edən şəxs ilk etdiyi dəvət Lə iləhə illallah kəlməsi olmalıdır. Necə ki,
Muhammed sallallahu aleyhi ve sellem Muaz ibn Cebel radiyallahu anhu Yemen'e gönderəndə Allah Resulü buyurur ki Qala Resulullah sallallahu aleyhi ve sellem Li Muaz ibn Cebel hine ba'athahu ilal Yemen Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem Muaz ibn Cebel'i Yemen'e gönderdikdə ona buyurur ki İnneke setəti qawmen ehlel kitab Sən kitab əhlindən olan bir topluma, qövmə gedirsən dəvət etməyə imaz. Fəizə cittun fəd'uhum ilə in yəşhədu ən la iləhə illallah və ənnə Muhammədən Rasulullah. Allah Rasulü Muhammed sallallahu aleyhi və səlləm Muaz ibn Cəbəl radiyallahu anh buyurur ki, o qövmə getdiyin zaman onlara Onları şəhadət kəlməsinə Əşhədu ən lə iləh illallah Yəni bu kəlməyə dəvət et Yəni şəhadət kəlməsinə Əşhədu ən lə iləh illallah Və əşhədu ənnə Muhammədən Rasulullah Kəlməsinə dəvət et Allah Rasulü Muaz ibn Cəbəl radiyallaha buyurur ki Fə inhum əta'u ləkə bizəlik Fəxbirhum Əgər deyir Sənin bu dəvətinə, İmaz, sənin bu dəvətinə cavab versələr, icabət etsələr, kimlər? Qavmən əhləl kitab, kitab əhlindən olan qövm. Kimlərdir onlar? Yahudilər və xristiyanlar. Onlara dəvətə gedirdi Muaz ibn Cəbəl radiyallahu anh. Fikir vericilərin özdə hansı qövmə gedirdi? Dəvət etdiyi cəmaat kimlər idi? Müsəlmanlardan deyildi, kitab əhlindən idi. Onlara dəvət edəndə deyir ki, əgər İmaz sənin dəvətinə icabət etsələr, Əgər lə iləhə illallah Muhammədən Rasulullahı təsdiqləsələr, ondan sonra deyir, onlara fəxbirhum ənnəllahə qad fərədə aleyhim xamsə salavatin fi kulli yəvmin və leylə. İcabət etdikdən sonra onlara namazı öyrət. Bir cinən ki, deyir, namazı başa sal ki, Allah onlara namazı, 5 vaxt namazı, 5 vaxt namazı Allah subhanət Allah onlara fərz edib. Əgər cavab versələr. Şir verin, Allah Rəsulu Muaz ibn Cəbəl radiyallahu anhu dəvətə göndərəndə deyir ki, ilk olaraq imaz bundan başqa, başda cinam. İbn Baz rahiməhullah, Allah ona rəhmət etsin, buyurur ki, və fil ləfsil əxar, başqa bir ləfsdə gəlir ki, fəliyəkun əvvəl mə tədəuhum iləyhi şəhədə, ən lə iləh illallah, fəin ətəu, فَإِنْ أَتَاوُكَ لِذَٰلِكَ فَعْلَمْهُمْ أَنَّ اللّٰهَ اِفْتَرَضَ عَلَيْهِمْ خَمْسِ سَلَوَاتِ فِي يَوْمِ وَلَيْدَ Başqa dəfsdə gəlir ki, onlara etdiyin ilk dəvət, ilk dəvətin لَا اِلَٰهَ اِلَّا اللّٰهِ kəlməsi olsun, ey Muaz. İlk etdiyin dəvət olsun. Yəni, bu hədis Allah Rasulü bizlərə, Muhammed sallallahu aleyhi ve sellem bizlərə öyrədir ki, Başa salır ki, dəvətimizin başlanığıcı Lə iləhə illallah Muhammədən Rasulullah kəlməsi olmalıdır. Bu kəlmə nədir? Tohid kəlməsidir. Lə iləhə illallah kəlməsi Allahın haqqıdır. Yəni, bu kəlmənin, kim bu kəlmənin dili ilə tələffüz edərsə və onun tələblərini yerinə yetirərsə, ona cəhənnəm haram olar, ona cənnət vacib olar. Və həmçinin bilmək lazımdır ki, bu kəlmə bizə əmr edir ki, Allah subhanahu və tealanı bütün ibadətlərdə təşəkkürək, Allaha şərik qoşmayaq. Bu kəlmə bizə qadağan edir Allahdan qeyri ibadət, onlara ibadət etmək, Allahdan qeyrisinə dua etmək. Dua kimin haqqıdır? Dua Allahın haqqıdır. Allahın haqqı olan şeyləri Allahdan qeyrisinə yönətmək, sərf etmək şirkdir. Allah subhanahu və teala bizləri bu mübarək, əzəmətdə olan kəlamına yönəldir ki, biz bu kəlməni dilimizlə tələffüz edək və həmsinin bu kəlmənin tələblərini yerinə yetirək. Bununla da cənnəti qazanaq. Və həmsinin, qardaşlar, bu kəlmə elə bir kəlmədir ki, ən xeyirli zikirdir. Zikirlərin ən xeyirlisidir, duaların ən xeyirlisidir. Necə ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem hədisində buyurur ki, ən xeyirli dua,
Ən xeyirli kəlmə, ən xeyirli kəlam lə iləh illallahdır. Və həmçinin başqa hədisində gəlir ki, mənim və məndən öncəki peyğəmbərlərin söylədiklərinin ən xeyirli olanı lə iləh illallah vahdəhu lə şərikə lə ləhul mülku və ləhul hamd və huvə alə kulli şeyin qadir. Mənim və məndən əvvəlki peyğəmbərlərin söylədiklərinin ən xeyirli olanı Allahdan başqa ibadətə haqqı çatan heç bir məbud yoxdur kəlməsidir. Vahdəhu lə şərikə lə, o təkdir, onun şəriki yoxdur. Ləhul mülku, mülk, ona məxsusdur, Allaha məxsusdur. Ləhul mülku və ləhul hamdu, həmsinin həmd Allaha məxsusdur. Və bilməyimiz həmsinin lazım olan bu elə bir kəlmədir ki, qiyamət günü tərəzidə ağır gələcəkdir. Bu kəlmə qiyamət günü tərəzidə çox ağır gələcək. Fikirləşginə, düşüncünə, əgər qul bu kəlməni dili ilə tələffüz edib tələblərin yerinə yetirsə, Lə iləhə illallah kəlməsinin, həmçinin Muhammədən Rasulullah kəlməsinin qiyamət günü Allah subhanahu onu qurtaracaq, cəhənnəm əzabından qurtaracaq. Sıxılmaqınan, fikirləşginən Allahın rəhmi, rəhməti genişdir. Nə qədər günah etməyinə baxmayaraq, istər şirk etmisən, bilməmisən, istər digər böyük günahlar etmisən, Allahın rəhmətindən ümidini üzmə. Bir günən ki, Allah subhanahu wa ta'ala səni bağışlayacaq. Necə ki, buna həmçinin dəlil olaraq gətirmək olar hədisi ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem səhih hədisində buyurur ki, Yusahu bir racunun min ümməti yevməl qiyam alə rusil xalayq. Abdullah ibn Amr radiyallahu anh rəvayət edir bu hədisi, qardaşlar. Allah Rasulü buyurur ki, qiyamət günü Allah subhanahu wa ta'ala bütün insanların başında ümmətindən bir insanı gətirəcək, ayıracaqdır. Nə deyəcək Rəbbimiz o insana? Fəyun şəru ləhu tisətü və tisəunə siclən. Ona 99 kitab, sicil kitabdır. 99 kitab açılacaq onun əleyhinə. Hansı ki, orada nə qədər günahlar etmişdir, pisliklər etmişdir. 99 kitab açılacaqdır. Kullu siclin muddəl basar. Hər bir kitab, kitabın boyu, uzunluğu gözün ən gördüyü son məsafədə olacaqdır. Onun etdiyi pis əməllərin, günahların yazıldığı kitabın birinin hələ boyu gözün ən uzaq gördüyü bir məsafədə olacaqdır. Summa yaqulullah azza və cəllə, sonra Allah subhanahu wa ta'ala ona buyuracaqdır ki, Həl tunkaru min hədə şeyin, bu kitablardan, bu yazılmışlardan hər hansısa birini inkar edirsənmi yəni? Səhv yazılıbmı? Həl tunkaru min hədə şeyin fəyəqulu lə ya Rab, deyəcəkdir ki, xeyr, ey Rəbbim, yəni doğrudur, hər birini eləmişəm bu əməllərin, bu pisliklərin, bu günahların. Fəyəqul, Rəbbimiz ona buyuracaq ki, əzələmətkə kətəbətil həfizun, sənə əgər zülm ediblərmi, mühafizəkar, mələhlərim, yazan mələhlərim, sənə zülm ediblərmi, yəni bunu yazmaqla? Deyəcək ki, xeyr, summa yəqul, ələkə ən zərikə həsənə, Allah subhanahu wa ta'ala qulununa deyəcəkdir ki, sənin bu 99 kitabın yanında, hansı ki etdiyin bu pisliklərin, günahların yanında etdiyin həsənə, bir həsənətin varmı, bir yaxşılığın varmı, bir savab əməlin vardırmı? Fəyuhəbur racul fəyəqul lə. O kişi deyəcəkdir ki, xeyr, ey Rəbbim, xeyr yoxdur, mənim etdiyim bir yaxşılıq yoxdur. Allah subhanahu taala buyuracaq, fəyəqul bələ. Əksinə vardır. Yəni, o adam unutub, bilmir. Allah subhanahu buyuracaq ki, bələ var. İnnə ləkə indənə həsənətin. Bizim yanımızda sənin etdiyin yaxşılıqlar vardır. Bizim yanımızda sənin etdiyin yaxşılıqlar vardır. Və innəhu lə zulmə aleykəl yəvm. Buyuracaqdır ki, Rəbbimiz, buna görə bu etdiyin bir yaxşılıq var. Ona görə sənə bugün zülm olunmayacaqdır. Fətuxracu ləhu bitaqatun fihə. Əşhədu ən lə iləh illallah. Və onun üçün bir bitaqa, kağız çıxarılacaqdır qiyamət günü. O bitaqada, o kağızda yazılmışdır ki, Əşhədu ən lə iləh illallah. Və ənnə Muhammədən əbduhu və rəsulu. Mən şahidlik edirəm ki, Allahdan başqa ibadətə haqqı çatan heç bir məbud yoxdur. Və yenə şahidlik edirəm ki, Muhammed sallallahu aleyhi ve sellem Allah'ın
qulu və onun peyğəmbəri rəsuludur. Bu kəlmə yazılan bir kağız parçası çıxarılacaq. Qal fəyəqul yə Rabbi mə hədihil bitaqa mə hədih istiqilət. Həmin o kişi özün məhv olmuş hiss edən kişi deyəcəkdir ki, ey Rəbbim, bu bir kağız 99 sicilətin yanında, kitabların yanında nədir ki, yəni, nə inəyə bilər bu bir kağız? Fəyəqul, Rəbbimiz buyuracaqdır ki, İnnəkə lə tuzləm, həqiqətən sənə zülüm olunmayacaqdır. Fətudu sicilət fi kiffətin, həmin o 99 kitab, sicilətlər, hansı ki, birinin boyu gözün ən son gördüyü məsafədədir, qoyulacaqdır tərəzinin bir gözünə. Vəli bitaqa fi qiffətin. Həmin o kağız isə bitaqa. İçində əşhədu ən la ilə illallah və əşhədu ənnə Muhammədən abduhu və rasuluh. Bura kimi. Həmin şəhadət də qoyulacaq tərəzinin bir gözünə. Fətaşəti sicilət. Fətaşəti, yəni xaffət. Həmin o 99 kitab yüngül gələcək. Çəkisi yüngül gələcək. Və səqulətil bitaqa. Həmin o balaca kağız ağır gələcək. İçində əşhədu ən la ilə illallah və əşhədu ənnə Muhammədən abduhu və rasuluhu yazılan kağız ağır gələcəkdir və o qurtulacaqdır. Və yekun olaraq, qardaşlar, bilməyimiz lazımdır ki, fikir verin, insan əgər, yəni o adam la ilə illallah Muhammədən rasulullah kəlməsinin dili ilə təsdiq edib tələblərin yerinə yetirmişdir. Lakin günahlarının çoxluğundan unutmuşdur o adam. Bilmirdi, Rəbbinin rəhmətindən ümidi üzmüşdür. Amma Allah subhanahu wa ta'ala onu bir bu kəlməyə görə cənnətinə salacaqdır. Allahdan ümidini üzmə. Allahdan ümidini üzmə. Allah mərhəmətlidir, rəhəmlidir. Və Allaha şərik qoşma. Fikir ver, bir şirkin olmamağına görə Allah subhanahu wa ta'ala qurtardı. Allahdan rəhmətini üzmə. Çalış inan ki, Allaha şərik qoşmayasan, şirk olan şeylərdən uzaq olasan, nə ki, Allahın razı qaldığı şeylər var, ona yönələsən. Allah subhanahu wa ta'ala bizləri eşidib faydalanlardan etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəyir-i-l-müsümin min kulli zəmbin fəstəğfiruhu innəhu huvəl-ğafurur-rahim.